Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyun saat 00'dan 07 iyun saat 06:00'a qədər Bakı metropoliteni kesicidə sərnişin daşıma fəaliyyəti dayandırılır. Bu barədə Oxu24.com-a qurumun mətbuat xidmətindən məlumat verilib. Məlumatda deyilir ki, fasilə Nazirlər Kabinetinin 26 may 2021-ci il tarixli xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə qərarının 3.2 bəndinin şərtlərinə əsasən tətbiq edilir.